rüsvasıdır her kədər. Bu neftin ən azından futbol məktəbi olub, ən nəsə olub vaxtı. Yəni, akademiyasında futbolçular çıxır. Yəni bir maraqlı bir misal özü də biz ki, Qurban Qurbanov Qarabağ kimi klubun baş məşqçisi, amma o oğlu Musanı Neftçinin futbol akademiyasına qoymuşdu. Məhz artıq peşkar müqaviləyə yaxınlaşanda gətirdi onu Qarabağa. Adam Qurban Qurbanov belə Qarabağ akademiyasında artıq Neftçinin futbol akademiyasına güvənmiş. Bu il həmin akademiyaya görə hansı vəziyyətdə salıblar ki, bu artıq çox rahat şəkildə qol vura bilmirlər onlar. Yəni artıq bu qol nə olsun ki, yəni deyək ki, Moyko olsun, deyək Kairat olsun. Yəni Kairat ümumiyyətlə məğlub etməli, yəni Qazaxıstan futboluna təbii ki. Bildiyim qədər 3 oyunda Neftçi komandası o uşaqlar bir dənə 200 zərbəsi vurmayıblar. Əgər qol vurmayıblar təbii ki, demək ki, qapıya yaxınlaşa bilmirlər də. İndi demək ki, baxın Neftçinin idman direktoru var, Anderson. Hələ ona gələcəm bəli. Bu nə ilə məşğuldur? Bunun 2 saat müsahibə mətbuat konfransı keçirdi bu günləri. Bazı qurmaqlar sən buraxıb nə bilim, tikinti işinə gəlməmişsən axı. Sən bura nə bilim mühəndis deyirsən axı, sən bura tikinti. Sənin işin akademik futbolçu yetişdirməkdir. O işdə məşğul aidiyyatı olan şəxslər var da. Sən layihə verən deyirsən, tikinti tikəndirsən, bəyanma deyirsən, nədir bilmirəm. Yəni adam akademiyada da rəhbər səhv eləmirəmsə Türkiyəli bir mütəxəssis. Yox, Türkiyəli mütəxəssis göndərdilər. Bax, İsveçli mütəxəssis Anderson gəldi onun yerinə. Bütün akademiya nəzarət bunun səlahiyyətinə verildi. Və bu müddətdə də onu gördüyü iş, bu ölkəmiz 9-0-9-0-7-li məğlubiyyətlər ki, demək ki, onsuz da İslam Kərimovun vaxtında komandalar ən az bir döyüşkənlik var idi. Hər yaş qrupundan bir futbolçu milliyə, iki futbolçu milliyə komandaya gedirdi. Yəni, bu günləri sən İslam Kərimovun bir 10-12 yetişməsi, bütün klublarda bu dəqiq oynayır, yığma komandalarda hamısı oynayırlar. Onun çox sayda yetişdirmələri var. Qədirin bilmədilər onu. İndi başlayıblar ki, Sovet vaxtından qalan məşqçidir. O İslam Kərimovdur da. Yadınızda Şəfa stadionunda Ukrayna və Macaristan komandalarını qalib gəlib finala vəsiqə qazanmışdı. Yox, həm də ki, bu axı klubun tarixlərindən biri, sən bunu təcrübəsindən yararlanmazsın. Bu gün Sumqayıtda məsələn Ağımsa müəllim var, Ağımsa Bağırov, o da uzun illər futbolda işləyir. Yəni, o bu ilə ən azı təcrübəsindən yararlanmaq, akademiyada saxlayıblar, böyük faydası deyil. Bu İslam Kərimov da, yəni mən onu keçən il görmüşdüm stadionda bir dəfə Neftçi-Arenada. Zorusu İslam neynisi necə deyir ki, məni çıxardılar ki, sən köhnəyən adamsan, sən yaramışsın. Yəni bu gülməli bir şeydir. Təzələr gəlib neyniyiblər ki? Bugünlərdə ümumiyyətlə bir valideynlə rastlaşdım. Uşaq futbolundan o qədər giləyləndi ki, hətta qeyd edir, hazırda 14-15 yaşına çatan uşaqların dizlərində o qədər ciddi problemlər yaranır ki, süni örtüyü də və beton üzərində oynadıqlarına görə artıq gələcək karyera barədə düşünmək olmur.